Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Bir saat əvvəl xəbəri gördüm. Bakıda yox idim. Rayona getmişdim, gələndə eşitdim. Bu sözləri axşam nöqtə.az-a açıqlamasında meyxanaçı Ağamirzə Məmmədov deyib. İfaçı həmkarı Rəşad Dağılının qətli törətməsindən danışıb. Rəşadla çox yaxşı münasibətiniz var idi. Xəbəri oxuyub şoka düşmüşəm. Çox üzüldüm belə hadisənin yaşanmasına. Necə baş verib bilmirəm. Qətli yetirdiyi şəxslə əvvəldən tanış olduqlarını bilmirdim. İlk dəfə adını eşitdim. Rəşad istedadlı meyxanaçıdır. Allah kömək olsun. Ölənə rəhmət, həbsxanada olana isə kömək diləməkdən başqa əlimizdən heç nə gəlmir. Ağamirzə meyxananı qalmaqallı sahə adlandıranlara isə hər bir sahədə söz-söhbətlər olur. Tək meyxana aləmindədir bu davalar. Bizim aləmimizdə olan mübahisələr xırda məsələlərdən yaranır. Təkrar dedin, mənə imkan vermədin sözlərini söyləyib. Qeyd edək ki, meyxanaçı Rəşad Dağlı 1979-cu il təvəllüdlü İskəndər Mehdiyevi qətlə yetirib. Hadisə Qaradağ rayonu Lökbatan qəsəbəsində gecə saatlarında qeydə alınıb. Hadisəni törətdikdən sonra Rəşad Dağlı Yasamal rayonu polis idarəsinə gələrək təslim olub və qətl törətməsini etiraf edib. Mübahisəyə səbəb İskəndər Mehdiyevin meyxanaçıya zəng edərək söyüş söyməsi olub.